Hər kim Allah təbaraka və təalənin kitabına nəzər salarsa və Quran-ı kərimi əvvəldən axıra qədər, sona qədər oxuyarsa və görər ki, müttəqilər, Allahdan qorxanlar, təqva əhli, yəni möminlər həyatlarında iki şeyə görə qorxurdular. Yəni, möminlərin qorxusu, müttəqilərin qorxusu iki şeydən idi. Allah təbarəkə və təalə o iki qorxu barədə öz kitabında, öz mübarək kitabında Quran-ı kərimdə xəbər verib və bu qorxulardan birincisi odur ki, müttəqilər qorxardılar ki, etdiyi salih əməlləri qəbul olunmaz. Etdiyi salih əməlləri, birdən onların etdiyi salih əməlləri qəbul olunmaz. Yəni, onlar, müttəqilər, möminlər qorxurdular bundan. Allah Taala bu barədə yəni, xəbər verir onlardan ki, öz kitabında xəbər verir ki, onlar qorxurdular və buyurur ki, Allah təbarəkə və təalə وَالَّذِينَ يُؤْتُونَ مَا أَتَوُ O kəslər ki, yerinə yetirilməli olduğu əməlləri edirlər və قُلُوبُهُمْ وَجِلَ Onların qəlbləri isə əsir, onların qəlbləri isə tir-tir əsir ki, birdən onların etdiyi əməl qəbul olunmaz. Yəni, insan, yəni, aqil insan fikir versə bu ayəyə. Allah təbarəkə və təalə bu ayədə bildirir ki, yəni, onlar vəllədinə yutunə mə ətəv, yəni, onlar yerinə yetirilməli olduğu əməlləri, yəni, namaz qılır, zəkat verir, orucudur və s. salih əməllər edir və qulubuhum vəcilə, lakin onların qəlbi qorxu içindədir. Yəni, onlar qorxurlar ki, birdən Allah təala bizdən bu əməlləri qəbul etməz. Və bu da, yəni, bu da onu görsədir ki, bizim indiki müsəlmanların ən çox qorxulu, ən çox qorxusu bu şeydə olmalıdır ki, birdən Allah Taala yəni bizim əməllərimizi qəbul etməz. Ona görə bu Qədir gecələrində, yəni ehtimal olunan axır 10 gündə, ehtimal olunan axır 10 günün, ehtimal olunan günlərdə ən çox edilən dua Allahım ya Rəbbi bizdən qəbul et. Allahım ya Rəbbi bizdən qəbul et. Allahım ya Rəbbim bizdən qəbul et. Duası olmalıdır. Və sonra ikinci möminlərin, müttəqilərin qorxduğu ikinci şey Allah təbarəkə və təalə onlar barəsində də, o qorxu barəsində də öz kitabında xəbər verib. O da insanın hidayət olunduğundan sonra azması. İnsanın doğru yola gəldiyindən sonra azmasıdır. Allah təbarəkə və təalə möminlərin duası barəsində xəbər verir ki, onlar, möminlər bu cür dua edərdilər. Rabbənə, lə tuziq qulubənə bə'də id hədeytənə. Ey Rəbbimiz, bizim qəlbimizi hidayət etdikdən sonra, doğru yola yönəltdikdən sonra bizim qəlbimizi azdırma. Və bu da onu göstərir ki, Allah Taala bu duanı möminlərin duasından xəbər vermək də bildirir ki, möminlər, müttəqilər qorxurdular ki, birdən hidayətə gəldikdən sonra azallar. Birdən hidayətə, doğru yola gəldikdən sonra azallar. Və ona görə də bu da dəlalət edir ki, yəni insan nədən çox qorxursa həyatda, insan həyatda nədən çox qorxursa, o duanı çoxaldır. Ona görə bu Qədir gecələrində, bu ehtimal olunan günlərdə vallahi ən çox edilən dualardan biri Rabbənə lə tuziq qulubənə bə'də id hədeytənə duası olmalıdır. Rabbənə lə tuziq qulubənə bə'də id hədeytənə və həmçinin dua etməlisən ki, Allahım bizdən qəbul et. Yəni, öz etdiyin əməllərə görə narahat olmalısan və həmçinin hədisdə sabit olduğu kimi bu duanı daha çox etməlisən. Allahım innəkə afuvun tuhibbul afva fa'fu anni au fa'fu anna. Yəni, bu duanı daha çox etməlisən ki, yəni, bu ən əzəmətli dualardan sayılır. Ona görə daim alimlər qeyd edir ki, hər kim, hər bir insan öz həyatında nədən çox qorxursa, o duanı daha çox edir. Yəni, bizim içimizdə, yəni, hər birimiz, hər hansı bir müsəlman ruzinin daralmasından qorxursa, artıq o gecədən payı olsa, o qiyamdan payı olsa, artıq o qalxanda dua edəcək ki, Allahım məni ruziləndir. Və ya kimsə, yəni, öz ailəsinə görə, öz övladına görə və ya xəstələnməyinə görə narahat olursa, yəni, o insan qalxanda artıq dua edəcək ki, ya Rəbbi, məni sağlam et, mənim səhhətimi düzəl və s. Lakin kim hidayətdən sonra azmaqdan qorxursa, artıq o gecədən payı olsa, o qiyam-ı leydən payı olsa, o dua edəcək ki, Rabbənə lə tuziq qulubənə bə'də id hədeytənə. Və həmçinin kim narahat olsa ki, yəni içimizdən kim narahat olsa ki, Allah Taala birdən bizim əməllərimizi qəbul etməz, artıq o gecə qalxanda dua edəcək ki, Allahım, Allahım, ya Rabbi qəbul et, Allahümə təqəbbəl duaənə və salətənə və s. Yəni, bu cür duaları çoxaldacaq ki, yəni, çünki onun narahat olduğu şey iki şeydir. Və əziz qardaşlar, yəni bu gecə, bu ehtimal olunan gecələrdə ən çox edilən dua insan ən çox qorxduğu şey haqqında dua etməlidir. İnsanın Allah Taala və necə qeyd etdim, müttəqilərin, möminlərin ən çox qorxduğu şey
iki şey idi və Allahdan istəyirəm ki, bizim hər birimizi sabit etsin və Allah təbaraka və təalədən istəyirəm ki, yəni bizi, yəni ölənə qədər əhlüsünə və cəma etiqadında və mənhecində sabit etsin. Həqiqətən Allah təala buna qadirdir. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcma'in. İxlasla.com saytı tərəfindən təqdim olundu.